Salam, əziz və hörmətli izləyicilər, hər kəs xoş gördü. 8 fevral 2024-cü il gördüyünüz bu boğaz gücə satılır. Mal sahibi dediyinə görə ikinci qarına 8 aydır boğazdır. 8 ayını tamamlayıb hal-hazırda ikinci qarına boğazdır. Birinci qarına mal sahibi dediyinə görə təmiz 6-7 litr arası süd verib. Hal-hazırda gördüyünüz bu boğaz mal satılır. Qiymətin 1950 manata deyir. Real alıcı olsa qiymətdə razılaşmaq olar. Yəni aşağı yeri var. Hər kəsdən xahiş edirəm real alıcılar əlaqə saxlasın.